Masallı Regional Mədəniyyət İdarəsi 5 milyon manatlıq tendere yekun vurub. Mədəniyyət Nazirliyinin Masallı Regional Mədəniyyət İdarəsi maşın və avadanlıqlarının satın alınması ilə bağlı elan etdiyi açıq tendere yekun vurub. Kanal 15 Vahid Dövlət Satın Almaları portalına istinadən xəbər verir ki, tenderin qalibi Masal 944 MMC'dir. Qalib şirkətə 4 milyon 788 min manat ödəniləcək.